Konsertlərdən söz düşmüşkən Şəbnəm Tovuzun konserti bir mənalı qarşılamıb. Bütün cəmaat hamı o konsertdən danışır. Xüsusilə onun motosikletlə zala daxil olması və bilmirəm, mən sözüm düz... Niyə gülürsünüz əlim əlim? Tam motosikletlə nə üçün gəlib? Atarı belə gəlirdi orada. Belə düşünürsünüz? Yox, motosikletlə səhnə gələrlər, qurban olmuşsan. Bu nə, haradan çıxardırlar bunları? Söhbət Şəbnəmdən gedmir. Kim onun beyninə yenidib ki, ay qız, sən motosikletə min. Səhnə motosikletlə gələrlər. Ay, oğlum, maraqlı olmaz, maraqlı oxu girəm. Oxumaq motosiklet yerində də gəlinişdir. Atarabə ilə gəlməliydin səhnə. Gəlişin bir marağı var burada. Ay, oğlum, yana... müğənni öz sənəti ilə gələr. Tamam, Şəbnəm, məndən küsmə, incimə. Olmaz, səhnə oxumaqla gələrlər. Necədir münasibətin? Niyə bu qədər müzakirə olunur? Kim, nə? Nə bilim, valla mən... Sən həmin gün yaxın yatmışdın, həmişə olduğu kimi. Yox, mən burdan kim əziyyət çəkirsə, ümumiyyətlə, onun Allah əziyyətini qiymətləndirsin. Kim, hansı, əsas odur ki, çalışsınlar. İndi əlim əlim də qəbul eləmir, xoşuna gəlmir motosikletlə gəlmələri. Amma indiki zamanədə o görüntülər mütləq lazımdır. Estrada janrında, nə bilim, insanlar, indi elə gənclər böyüyür ki, valla, mən... Durub sadə də oxusam efirdə nə qədər gözəl səsim olsa deyəcəklər ki, bu nədir? Durub orada mən tullanıb düşsəm, şov görsətsəm, tüstü altından, göydən düşsəm, insanlar maraqla qarşılayır. Ona görə... Yəni, bunlar bir-birini tamamlanmalıdır. Yaxşı nə varsa, yaxşı eləsinlər, tənqidlər də qəbul eləsinlər. Tənqidlər də qəbul eləsinlər. Hansı tənqidlərdir? Dünyada var da belə bir şeylə. Açılış üçün, müğənnilər səhnəyə belə üçün. Əsas, yəni, Ramal sözünə görə, əsas təqdimatdır. Sən onu necə təqdim edəcəksən? Əgər yaxşı alınarsa, bu sənin uğurundur. Yaxşı alınmazsa, yenə də sənin uğursuzluğundur. İndi burada nə var ki, qəbahət bir şeydir? Çıxıb motosikletdə yaxşı, cəmaat göydən atlanır, cəmaat yerdən çıxır. Muğam oxuyan elə çıxsa, əlbəttə biraz yaxşı qarşılanmaz, amma estradadır, yəni... Məsəl üçün, Alim Qasımova bu keçən illəri böyük bir olimpiyadanın açılışında Respublikan xalq qarşısında Alim Qasımov xalçanın üstündə, baxın, necə muğamı təqdim etdilər, uçan xalçanın üstündə gəl. Yəni, bəli, indi Şəbnəm Tovuzlu da motosikletdə gəlməlidir. O dünya olimpiyadasıdır. Sən də onu bir elədin. O alim, yəni görürsünüz, xalçanın üstündə gəlməlidir. Xalçası gəlməli idi alimdə, alim yekdir. Bəli, yəni fərqli də muğam oxuyanları o cürünə görürsünüz, təqdimatda görsətdilər. Dünya olimpiyadası ayrı şeydir, ata. Gidib səhrədə 4-dən mahnı oxumaq ayrı şeydir. Motosikletlə lazımdır o gəl, orada gözəl mahnı oxumaq.